21 yaşlı şəhid Elmar Əhmədovdan danışacağıq. Yaşı az olsa da döyüş meydanında göstərdiyi şücayətlə düşmənin kabusuna çevrilən qəhrəmanla. Elmar Əhmədov şəhid olan gizli döyüş meydanından çıxaran zaman özü də şəhidlik məqamını ucalıb. Döyüş meydanında göstərdiyi şücayətə görə ölümündən sonra vətən uğrunda igidliyə və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Şəhid Elmar Əhmədov 2000-ci ilin bu günü Tovuz rayonunun Yuxarı Öysüzlü kəndində dünyaya göz açdı. Uşaqlığı, məktəb illəri düşmənin 5 kilometrliyində güllə səsləri barıt qoxusu ilə keçdi. Ən böyük arzusuydu hərbiçi olmaq, torpaqlarımızın işğalda olan parçasını geri qaytarmaq. Bu amalla 1 il 4 ay idi ki, əyninə hərbi forma geyinib ordu sıralarında qürurla addımlayırdı. Müharibə olanda mənim 10 yaşım var idi birinci vətən müharibəsində. Həmişə də Elmar o müharibədən soruşurdu, mənə tərif olurdu. Mən hamısını ona danışırdım. İnanın ki, vətən sevgisini ona bəlkə də ən çox mən öyrətdim. Elmar əsgər kimi vətənin keşiyində necə dururdusa, eləcə də haqq davamızda qəhrəmanlıqla vuruşdu. Müharibənin ilk günündən oktyabrın 14-ünə dək gecə-gündüz soyuq şaxta demədən Cəbrayıl, Füzuli, Hadrut istiqamətində gedən ən ağır döyüşlərə yaralı halda davam etdi. Ən böyük arzusunu gerçəkləşdirib hərbiçi ola bilməsə də 21 yaşında ən uca zirvəni, şəhidlik zirvəsini qazandı. Füzuliyə getdi, orada da bir ayağından, qarnından yaralanıbmış. Deyirlər, Əhmədov geri çəkildi, deyir, yox. Mən gedəcəm, axıra kimi gedəcəm. Getdikcən gizli gör, şəhid oldu. Bu gizlərinin dalına ged. Gizlərini çıxartma. Gizlərinə çatanda 2 metr qalmış. Gizlərinin yanında şəhid oldu. O 9 yaşında ac günlük qeyd elədik. Əsgəri yola saldı. 20 yaşını onsuz keçirdik burada. Eləcə şəkillər göndərdik. 21 yaşında belə qeyd edirik. Qartal kimi düşmən üzərinə şığıyan, ölümü ilə ölümsüzlük qazanan vətən oğlu. Şəhid adı ilə qeyd etdiyin doğum günü mübarək. Aynur Etbar qızı, Anar Sərvaz, ATV Xəbər.